Mənim mərhumla yaxınlığım olmuyor. Mən anasıyla 40 ildir sənət yoldaşıyıq, ona görə gəlmişəm. Allah rəhmət eləsin. İndi onun söhbətini eləyir, nə içki içən olmuyor, nə siqaret də çəkmirdi deyir. O qədər düzgün həyat yolu aparırdı. Qismət. Allah rəhmət eləsin. Biz hamımız onun oduna yanırıq və hamısı da bir ağızdan deyir ki, Allah rəhmət eləsin. Allah heç kəsə övlad dərdini göstərməsin. Siz valladan söz tapırı danışmağa. İndi elə vəziyyətdir ki, Allah səbir versin ancaq. Ancaq Allah rəhmət eləsin. Ailəsinə Allah səbir versin. Ağır dərddir. Allah rəhmət eləsin. Allah səbir versin. Nasibəri xanım nəinki bizim bütün Azərbaycan xalqının sevimlisidir. Yəni həm sənətkar kimi, həm insan kimi, həm dost kimi həmişə böyrümüzdə olan bir adamdır. Amma belə bir sözdür ki, sözün sonudur. Adam danışmaq olan ancaq bir dənə səbir arzulur. Allah rəhmət eləsin, Allah səbir versin.